Bu şəhər mərkəzi bankı funksiyasını həyata keçirən Federal Ehtiyatlar Sistemi bu həftə növbəti toplanışını keçirərək son 28 ilin ən sərt faiz artımını edə bilər. Bloomberg xəbər verir ki, bazarlar Fed-in ucut dərəcəsini 0.175 bənd artıracağını gözləyir. Future qiymətləndirmələrinə əsasən Fed-in bu həftəki iclası da daxil olmaqla növbəti 3 iclasda 1.175 faiz bəndi faiz artımına gedəcək. İlki iclasda faizlər 0.175 bənd növbəti hər bir iclasda isə 0.5 bənd artım elan olacağı proqnozlaşdırılır. Fedin bu cür sərt tədbirlərə əl atması ABŞ-da keçən həftə açıqlanan inflyasiya göstəricilərlə bağlıdır. Ötən həftə açıqlanan məlumatlara görə istehlakçı qiymət indeksi mayda illik 8.6% artaraq 1981-ci ilin dekabrından bəri ən yüksək artım göstərib. ABŞ Maliyyə Nazirliyi və Fed inflyasiya proqnozunun daha da pisləşməsindən narahatdılar. Ehtimal edilir ki FED maliyyə siyasətini sərtləşdirməsə illik inflyasiya 9 faizə çata bilər. ABŞ-ın maliyyə mütəxəssisləri hesab edir ki, mövcud vəziyyət stabilizasiyanın əlamətləridir. Onların qənaətincə bu hal uzunmüddətli olarsa ABŞ iqtisadiyyatı tənəzzülə sürükləyəcək. Qeyd etdik ki, faiz dərəcələrinin sərt şəkildə artırılacağı gözləntisi dolları yenidən bahalaşdırır. İyun ayının əvvəlindən bəri dollar təxminən 3.7 faiz bahalaşıb